Cinayətə başa çatdırmaq imkanına malik olduğunu dərk edən şəxs tərəfindən cinayətə hazırlıq hərəkətlərinin və ya bilavasitə cinayət törətməyə yönəldilmiş əməlin dayandırılması cinayəti törətməkdən könüllü imtina etmə sayılır. Cinayəti başa çatdırmaqdan könüllü olaraq qəti imtina edən şəxs cinayət məsuliyyətinə cəlb olunmur. Salam, axşamınız xeyir. Qanundan kənar efirdədir. Bugünkü verilişimizdə görəcəksiniz. Çox mərtəbəli yaşayış binasında baş verən partlayış. Bina partladı da, başqa nəsə düşdü, nə bilim bomba düşdü. Qonşusunun qızıllarına qənim kəsilən. Həmin şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Borca narkotik alan şəxs. 630 qram narkotik aldım, yarısında borçluq aldım. Şəmkir sakini evlənmək məqsədi ilə qız qaçırıb, 3 gün sonra toylar olacaqdı. Lakin evdə çəkdiyi siqaret yanğına səbəb olub, cütlük ağır xəsarətlər alıb. Hadisə bugün səhər saatlarında Şəmkir rayonunun Zəyəm Cırdaxan kəndində qeydə alınıb. Partlayış zamanı rayon sakinləri 24 yaşlı Elmar İsmayılov və 18 yaşlı Nərmin Cəfərova ağır yanıq xəsarətləri alaraq xəstəxanaya yerləşdiriliblər. Şəmkir rayon xəstəxanasında yaralılara ilkin tibbi yardım göstərildikdən sonra vəziyyətləri ağır olduğundan paytaxtda ixtisaslaşdırılmış tibb məntəqəsinə göndəriliblər. Oğlanda bədən sahəsinin 70-80% birinci, ikinci dərəcəli yanıq. Qızda isə 50-60% bir yenə birinci, ikinci dərəcəli yanıq xəsarəti təsbit edilmişdir. Xəstələrin hər ikisinə ilkin tibbi yardım göstərilmiş, ağrı kəsicilər vurulmuş, sarğı qoyulmuş və xəstələrin ağırlıq dərəcəsini nəzərə alaraq Bakı şəhərinə yanıq mərkəzinə göndərilmişdir. Qaz sızıqdır. Hə, o da öyə dolub, qapı bağlı, o izə keçməyib. Hadisənin qaz sızmasından baş verdiyi güman edilir. İlkin ehtimala görə Elmar İsmayılov yataq otağında siqareti yandıranda anidən partlayış qeydə alınıb. Kənd sakinlərinin sözlərinə görə Elmar İsmayılov Nərmin Cəfərova ilə ailə qurmaq məqsədi ilə bir müddət əvvəl onu qaçırıbmış. 3 gün sonra cütlüyün toyu olacaqdı. Bomba kimi partlayış oldu belə. Aynadan əynim giyindim, aynadan baxanda dedim çığırışma var işdə. Açdım, dedim, nə olub, səs vermədilər, çıxışqırışırlar. Tez evə gəldim, gördüm, ev yanı partlayışdı. Döşəyə zat çıxartdıq, skora zəng gəlmiş, skorla. Hər ikisində bədən hissəsi yanmış, dəyərləri zədə yanmışdı. Qardaşım ayın 31-dən qaçırdıqdı qızı, bizim evimizdə idi. Dünən də cehizi gəlibdi, səhərdə qızın xına yaxtısı olacaqdı. Hər bir şey hazırdı, mağar, ətdiysat, hər bir şey danışmışıq. Dəvətənamələrə qədər paylanıbdı. İndi gecə saat 3 radələrində partlayış baş verib. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları baxış keçirib. Hazırda hadisənin baş verməsinin dəqiq səbəbləri araşdırılır. Abşeronda yaşayış binasında partlayış baş verib. Partlayış dağıntılara səbəb olub. Zərbə dalğası ikinci mərtəbədə olan bir ailənin üç üzvünü eyvandan həyətə atıb. Partlayış o dərəcədə güclü olub ki, evdə olan 4 nəfərdən üçü eyvandan binanın həyətinə düşüb. Nəticədə 4 nəfər xəsarət alıb. Partlayışla əlaqədar hadisə yerinə təcili tibbi yardım briqadaları cəlb olunub. Xəsarət alanlar Nərmanov tibb mərkəzinin yanıq şöbəsinə yerləşdirilib. Yaralılardan birinin vəziyyəti ağır, digər 3 nəfərinki isə orta ağır qiymətləndirilir. Hadisə nəticəsində binanın həyətində olan avtomobillərə də ciddi ziyan dəyib. Mən 13-cü mərtəbədəyim, elə həmən binada. Elə bildim ki, belə deyək də, bina partladı da, başqa nəsə düşdü, nə bilim bomba düşdü. Aşağı baxdıq ki, balkondan birinci mərtəbə, ikinci mərtəbədə olub. Düşdüm ki, mənim maşınıma ciddi ziyan dəyibdi. Belə deyək də, maşın bir böyür yoxdur, maşın metallamlıqdır. Əraziyə Fövqəladə Hallar Nazirliyinin və digər müvafiq dövlət qurumlarının əməkdaşları cəlb olunub. İlkin ehtimala görə partlayış qaz sızması nəticəsində baş verib. Məlumata əsasən Fövqəladə Hallar Nazirliyinin xüsusi riski xilas etmə xidmətinin və dövlət yanğına mühafizə xidmətinin xilas etmə qüvvələri hadisə yerinə cəlb olunub. Ərazidə ilkin əməliyyat məlumatı qiymətləndirmə zamanı məlum olmuşdur ki, yaşayış kompleksində 14 mərtəbəli yaşayış binasının ikinci mərtəbəsində mənzildə partlayış baş verib və ilkin ehtimal məişət qazının sızması olubdur. Partlayış nəticəsində 4 nəfər xəsarətlərlə xəstəxanaya yerləşdirilibdir. Faktla bağlı Fövqəladə Hallar Nazirliyinin mütəxəssisləri tərəfindən araşdırma aparılır. Dünən axşam saatlarında Abşeronda partlayış baş verən ərazinin yaxınlığında qətl hadisəsi qeydə alınıb. 28 yaşlı qadın kirayə yaşadığı evin qarşısında qətli yetirilib. İstizlərlə keçirilən əməliyyatla hadisə yerindən qaçan ər saxlanılıb.
Noyabrın 16-sı axşam saatlarında 28 yaşlı Əfsanə Nuriyevanın öldürülməsi ilə bağlı Abşeron rayon polis idarəsində məlumat daxil olub. İlkin məlumatlara görə ona bıçaqla xəsarət yetirən şəxs hadisə yerindən qaçıb. Bu zaman qonşular yaralını xəstəxanaya çatdırmağa çalışsalar da, o yolda dünyasını dəyişib. Hadisə barədə məlumat daxil olan kimi Abşeron polisi dərhal əməliyyat axtarışlarına başlayıb. İsti izlərlə qətl törətməkdə şübhəli bilinən şəxs tutularaq istintaqa təhvil verilib. Faktla bağlı Abşeron rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. Keçirilmiş istintaq əməliyyat tədbirləri ilə Saadəddin Nuriyevin olduğu yer müəyyən edilməklə şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda iş üzrə istintaq davam edir. Qonşular bildirdilər ki, Nuriyevlər ailəsi Yasamal rayonunda yaşayıblar. Bu ilin avqust ayından aralarında yaranmış soyuq münasibətlər səbəbindən Əfsanə az yaşlı oğlu ilə Xırdalan şəhərində ev kirayə eləyərək yaşamağa başlayıb. Qaldığı həmin evin sahibi hadisə haqqında bunlar dedi. Ailəsi boşanmış olub, 5-6 aydın müddətində ayrılmış. Nikahları var imiş, tam rəsmi ayrılmamışmışdı. Uşağın görməsini zəng edib uşağı sal aşağı görüm. Uşaq evdə qalıb, yağış yağırmışdı nənələri. Axşam üstü saat iradələrini. Qadın özü tək düşüb aşağı, düşəndən də sonra qətl hadisəsi baş verir. Oğlan təkid edib ki, barışmaq istəyirəm, qayıt evə. 15 gün. Cütlüyün az yaşlı bir oğlu övladı qaldı. Hazırda istintaq əməliyyatları davam etdirilir. Xətai rayon ərazisində küçə ticarəti və ət kəsiminə qarşı reyd keçirilib. Reyd zamanı qanundan kənarda qalan şəxslər barədə məsuliyyət tədbirləri görülüb. Küçə ticarəti ilə məşğul olan şəxslər bu dəfə bu cür şəxslər cəzalandırıldı. Gördüyünüz kimi bura səkidir, sakinlərin istifadə etməsi üçün olan səki. Amma səkiyə tikinti materialları qoyulub və bu tikinti materialları satılır. Müşahidələrimizə ilk olaraq paytaxtın Xətai rayonundan başladıq. Səkilərin üstünü, insanların yolunu kəsən tikinti materialları, ət kəsənlər, müxtəlif əşyalar sataraq özləri üçün mini bazar yaradanlar və daha nələr. Xüsusən də yol kənarında bu cür alış-veriş edən şəxslərə qarşı dəfələrlə xəbərdarlıq edilməsinə baxmayaraq, hələ də fəaliyyətini davam etdirənlər var. Demiş ki, birinci növbədə ilk dəfə 500 manat, ikinci dəfə 1200 manat. İkinci dəfə o ləğvə, bağlanma, obyektin bağlanmasına. Bu barədə biz hamımızı sizə xəbərdar eləmişik. Yolumuza davam edirik. Küçə boyunca səkidə heyvan kəsənlər iş başındadır. Səkidə ticarət məşğul olmaz. Sakinlər buradan keçə bilmirlər. Ona görə çoxlu sayda müraciətlər daxil olur bizə sakinlər tərəfindən. Ki səkin zəbt edə bilər. Günün yolda çağırdı, inək kəsdi, heyvan kəsdi. Bayla gördüyümüz hal, bu da hal-hazırdakı hal. Ət kəsimi yerlərində dəmirlər söküldü. Yol boyunca meyvə tərəvəz məhsulları isə başqa bir mənzərə idi. Bu dəmdəsgaha görə səkidən istifadə edə bilməyən piyadalar isə avtomobil yoluna çıxmağa məcburdular. İnsanların da keçidinə tamamilə maneçilik törədirlər. Yəni, əgər bu tərəvəzlə məşğul olan bir dükandısa da, bir obyektdirsə də, içəridə hər cürə şəraiti var, hamısı da şüşəlidir. Amma mütləq gərək şölə yıxsınlar, bax, o da istər-istəməz vətəndaşlarımıza maneçilik törədir və bizə də müraciətlər daxil olur ki, bax, bu belə bir reydləri keçirdirir. Küçə ticarəti ilə bağlı reydlərin davamlı olaraq aparılması nəzərdə tutulub. Okeanın o tayındakı alimlər sübuta yetiriblər ki, qonşular arasında yaxşı münasibətlər hər hansı rayonun kriminogen vəziyyətinə təsir göstərir. Qonşuların bir-birinə yaxşı münasibət bəslədikləri rayonlarda cinayət hadisələri az hallarda baş verir. İndi təqdim edəcəyimiz süjet alimlərin bu fərziyyəsini bir daha sübut edir. Masallı polisi qonşusunun qızlarına qənim kəsilən şəxsi saxlayıb. Qonşu qonşusundan 18 min manatlıq qızıl aparıb. Masallı rayonunun Bədəlan kəndində yerləşən evlərdən birindən 18 min manat dəyərində qızıl zinət əşyaları və 40 manat pul uğurlanıb. Masallı rayon polis şöbəsinə əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq əməlini törətməkdə şübhəli bilinən şəxs müəyyən edilərək saxlanılıb. Araşdırmalarla onun zərər çəkmişin qonşusu olduğu müəyyən edilib. Araşdırmalarla həmin şəxsin zərər çəkmişin qonşusu Masallı rayonunun Bədəlan kənd sakini Murad Əzizov olduğu müəyyən edilib. Məhkəmənin qərarı ilə həmin şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Keçirilən digər əməliyyat tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən rayon sakinləri saxlanılıb. Onlardan küllü miqdarda metamfetamin aşkarlanaraq götürülüb. Saxlanılan şəxslər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Faktlarla bağlı araşdırma aparılır.
Sumqayıtda narkotik maddələrin qanunsuz dövriyyəsində təqsirləndirilən şəxs məhkəməyə narkotik maddə təsir altında gəlib. Hadisə Sumqayıt şəhər məhkəmə kompleksində qeydə alınıb. Qeydə alınan görüntülərdə şəxsin özündə olmadığı əks olunub. Məhkəmədən bildirilib ki, görüntülərdəki şəxsin bu gün səhər saatlarında məhkəmə prosesi baş tutmalı olub. Lakin o məhkəmə prosesinə gecikib və iştirak etməyib. Daha sonra o xoş olmayan vəziyyətdə gəlib. Şəxs narkotik maddə istifadəçisidir. Barəsində Cinayət Məcəlləsinin 234.1 satış məqsədi olmadan qanunsuz olaraq narkotik vasitələri və ya psixotrop maddələri şəxsi istehlak miqdarından artıq miqdarda əldə etmə, saxlama, hazırlama, emal etmə, daşıma maddəsi ilə məhkəmə prosesi keçirilir. Şəxslə bağlı dərhal hüquq mühafizə orqanına məlumat verilib. Ərazi üzrə polis əməkdaşları həmin şəxsi bölməyə aparıblar. Faktla bağlı müvafiq tədbirlər görülür. Ağdaş sakininin paytaxtda İran vətəndaşı ilə tanışlığı onun həyatını dəyişib. Azadlığı dörd divar arası ilə məhdudlaşıb. Yeni tanışından aldığı İran neyməti onun həbsinə səbəb olub. Ağdaş polisi külli miqdarda narkotik maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən şəxsi saxlayıb. Keçirilən əməliyyat zamanı külli miqdarda ağır təsir edici narkotik vasitə daşımaqda şübhəli bilinən şəxs saxlanılıb. Onun üzərindən 650 qrama yaxın heroin aşkar edilərək götürülüb. Bakıya işləməyə getdim Surafan rayonuna. Şəxsi evlərdə işləyirdi, tikintilərdə. Orada bir babazlı bir İran vətəndaşına tanış oldum. Gördüm, narkotik istifadə edəcəm. Dedim, mən də istifadə edəcəm. Pulunla mənə də olar, bir təşkil edəcəm. Dedi, problem də öyle. 1000 manat verdim, 630 qram narkotik aldım. Yarısında boşluq aldım pulu. Bir azdan istifadə elədim, getdim Ağdaş rayonuna özüm üçün istifadə eləməyə. Burada da polis əməkdaş tərəfindən tutuldum. Digər əməliyyatlar nəticəsində isə daha 8 nəfər rayon sakini saxlanılıb. Onların üzərindən və yaşadıqları ünvanlardan müxtəlif xassəli narkotik vasitə və psixotrop maddə, o cümlədən heroin, marihuana və metamfetamin aşkarlanıb. Ağdaşda son 20 gün ərzində narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan 9 nəfər tutularaq istintaqa təhvil verilib. Araşdırma zamanı onlardan bir neçəsinin əvvəllər də eyni cinayəti törətdikləri üçün məhkum olunduqları müəyyən edilib. Faktlarla bağlı cinayət işi açılıb. Ağcabədi polisi son bir neçə gündə narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən 7 nəfəri saxlayıb. Onlardan birinin Hindar qəsəbəsində yaşayan şəxsin üzərindən yarım kilograma yaxın heroin aşkar edilərək götürülüb. Bundan əlavə aparılan ardıcıl tədbirlərlə daha 6 nəfər saxlanılıb. Onlardan ümumi çəkisi 1 kilograma yaxın müxtəlif adda narkotik vasitələr aşkar olunaraq götürülüb. Faktlarla bağlı cinayət işi başlanılaraq araşdırmalar davam edir. Belə, bugünlük və bu həftəlik bu qədər. Sonda unutmayın ki, qanunu bilməmək məsuliyyətdən azad etmir. Bizi izləsəniz, qanundan və onun icra qaydalarından xəbərdar olacaqsınız. Bizə ayrılan vaxt başa çatır. Mən isə sizinlə gələn həftənin çərşənbə axşamı saat 23:40-da yenidən görüşəcəyim. O vaxta qədər qanundan kənarda qalmayın.